Allah kurtarsın. Amin. Salam dostlar. Mən Fərd bura. Bugün sizinle ala video seçim. Ala video seçim. Allah kurtarsın kardeşim. Hamıya salam dostlar, mən Fərd bura. Bugün sizinlə nə əyləncə çəkəcəm, nə bilim, nə prank çəkəcəm, nə... Bilmiyəm, vayna çəkəcəm, nə... 2 saatdır qardaşım, arxada gülüm, ona güləm 2 saatdır. Təsəvvür edin ki, günümüzə baxın. Bax, bu nədir, bax, bir-bir göstərəm kameraya nəyə qoymuşuq. Valenna qabı, yağ qabı bir dənə 3 litrlik olur. Sonra kameranı qoymuşuq, arxasında da qənd qabı, dənə göstərim burada. Bunu qoymuş arxasına. Amma arxasına da qardaşım tutur. Təsəllə telefon 3-4 dəfə düşüb yerə biabır gündə qalmışıq. Keçək bugün əsas məsələyə. Düzdür, videonu uzatmaq istəyirəm. Ay sözünü də bilməm, niyə axırı izləmə dəqiqəsi gələr də. Bir də dostlar, danışdığım məsələni xahiş edəm. Paylaşın ki, dediyim şəxs insan, bildiyiniz kimi, Roş Live eşitsin, bilsin. Mən bugün Roş Live-ə səslənəcəyim şey, yəni deyəndə ki, canciyər pis başa düşmə. Roş Live-ə səsləyəm ki, mən səninlə görüşmək istəyirəm, qardaş. Mən səninlə görüşmək istəyirəm. Pis mənada başa düşmə, qardaş. Döyüşmək üçün yox, döyüşmək üçün yox da, qardaş. Görüşüb səninlə görüşdüyüm videosu çəkmək istəyirəm. Həqiqətən də arzum idi. 5000 abunədə videomu iyi butona qoymuşam. Girib izləyə bilərsiniz. Yəni Roş Live-la. Roş Live-ı 1000 abunədən 1000 deyəmi, 5000 abunədən izləyirəm. Sən neçə abunədən izləyirsən? Yaxşı, eşitdin, yaxşı. Yəni indi prim kasırsan? Yox, xeyr, prim kasmıram. Sadəcə yəni öz kanalımla səs elə bilirəm ki, yəni Roş Live-lə görüşmək istəyirəm. Yəni başqa hesabla, başqa şeylə stajdan düşdüm. Başqa yəni hesabla görüşəm. Başqa hesabla görüşməyə də ağlım qaçdı yala. Burdan Roş Live-ə səsləyirəm. İnan, abi biraz kameranı bir yana da. Ay sağ yaxşı. Burdan inanıram ki, yəni eşidəcək sözümü. Çünki neçə dəfə yorumlarıma yazıb, onun haqqında Zevsakda video çəkəndə yorumlarıma yazmışdı. Roş Live və Qaya haqqında çəkəndə yazmışdı. Bu kameranın təsəllini 3-4 dənə şey bağlamışam, yəni səs gəlmir də, o qədər zəif şeydir. Göstərəm, qoş, baxın. Bunu ona qoy, naşdik, ona elə bir iki təmişlərin gedir. Mənim dostlar, həqiqətən də yəni Roşla görüşmək arzum olub. Lazım olsa Bakıya gələrəm, amma Roşla görüşmək istəmək qədər də bu videonu paylaşın. Buna görə yəni narahat edirdim Roşla iPhone-a görə ki, yəni görüşmək istəyirəm oyunu, həqiqətən də arzumdur görüşmək ilə. Lazım olsa maşını istəyər, özü gələr, problem yəni görüşə bilərəm. Sadəcə onunla bir iki sualımı verəcəm, yəni suallar hazırlamışam ona şəxsi, yəni o suallarımı verəcəm. İstəsəniz də yorumlara yaza bilərsiniz, mənə gələn yorumları, sizin verdiyiniz yorumları ona verə bilərəm, bu yorumun altına yaza bilərsiniz. Nəysə, videonu bağlayaq qaş. İnanıram ki, yəni videonu paylaşın, xahiş edirəm videonu paylaşın. Daha çox like atın ki, yəni qabağına çıxsın. Çünki məsəl üçün mən hansısa bir YouTuber-a qarşı video çəksiniz, o girəndə kəşf etdə o video qarşısına çıxa bilir. Amma like atdıqda. Onu da bildirim ki, yəni desəz ki, prim kasır verən şey qətiyyən heç şey olanmaz. Primin kasırı, yəni. Nəysə, zarafatı qoyaq bura. Zarafatı qoyaq qırağa. Roş Live, həqiqətən sənlə görüşmək istəyirəm. Yəni görüşmək istəsən, yaza bilərsən yoruma. Elə bir ki davaya gedirik şey. Nəysə. Sağ olun, salamat qalın dostlar. Yəqin ki sözüm hamıya bildi ki nə demək istəyirəm. Roş Live inanıram ki bu videonu izləyəcək. Ümid edirəm izləyəcək. Sağ olun, salamat qalın dostlar. Daha sizi bezdirmək istəmirəm. Bu arada onu da bildim ki topluluq 500 abunədən sonra açılır. Yəni həqiqətən də ona çox sevinirəm. Bundan sonra sizinlə əlaqələr, yəni nə videolar gəlsin, oradan öyrənə bilərəm. Video qoyanda, video hazırlananda orada sizinlə əlaqə daha da yaxşı saxlaya biləcəm. Sağ olun.